Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Qalmaqallı paylaşımları ilə diqqət mərkəzində olan Səmra yeni gündəmə gəlməyi bacarıb. Milli Az bildirir ki, tanınmış model cəsarətli addımı ilə bütün diqqətlər öz üzərinə çəkib. Səmra kafedə ətəyini qaldıraraq alt paltarını göstərib. O paylaşımına, mən də alt paltarı geyinirəm sözlərini yazıb. Milli Az sözü gedən videonu təqdim edir.